Nə qədər qəbul etməsəm də artıq yaşlılığa doğru getdiyimi hiss edirəm. İşim də kompüterlə olduğundan yavaş-yavaş oturaq həyat tərzinin verdiyi ağrıları belimdə, ayaqlarımda, qollarımda hiss edirəm. Bir tərəfdən də kompüteri buraxa bilmirəm. Düşündüm neynim ki, həm işimlə əlaqəli olsun, həm də məni biraz ayaq üstə saxlasın. Tapdım. Hədiyyəlik əşyalar çap edib hazırlamağı qərara aldım. Yəni köynəklərə, yapbozlara, fincanlara, nə bilim bir çox hədiyyə kimi verilə biləcək əşyalara şəkillər çap etməyi beynimə qoydum. Beləliklə həm dizayn işi görüb, həm də fiziki işlə məşğul olacağam. Həm bəlkə gələcəkdə böyük bir çap firması da qura bilərəm. Printix deyə bir firma adı seçdikdən sonra işə başladım. İlk olaraq evdəki çox da işlətmədiyimiz balaca otağı boşaltdım. Sonra bura bir ədəd hündür, dəzgah tipli şkaf aldım ki, otura bilməyim. Pulumun cibimə yerləşmədiyi vaxtlarda aldığım köhnə printerimi, kompüterimi və pres aparatımı gətirib dəzgaha düzdüm. Kabellərini səliqəli şəkildə birləşdirib sistemi tam hazırladım. Qızımın da xeyir duası ilə ilk çapı vurdum və bir köynək üzərində yoxlamağa başladım. Yeni biznesim xeyirli uğurlu olsun. Deyəsən alınır. Beləliklə bu dərdimizə də belə çarə tapdıq. Burada sizə düşən odur ki, Printix'i Instagramda izləyəsiniz, çünki hazırladığım məhsulları orada paylaşacağam. Əlavədən sifarişlər verib mənə dəstək olmağınız önəmlidir. Poçt vasitəsilə Azərbaycanın bütün bölgələrinə çatdırılma edə bilərəm. Ya da coffee.al saytına girib Halix bloqu taparaq mənə virtual bir kofe alıb maddi cəhətdən dəstək ola bilərsiniz. İndidən təşəkkürlər.